Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ötən gün Xızıda helikopter qəzası zamanı şəhid olan 14 hərbçi ilə vida mərasimi keçirilir. Mərasimdə şəhidlərin qohumları, dostları, dövlət rəsmiləri iştirak edir. Artıq şəhidlərimizin nəşi dövlət sərhəd xidmətinin sərhədçi idman kompleksinə gətirilib. Şəhidlər daha sonra 2-ci fəxri xiyabanda dəfn ediləcək. Allah rəhmət eləsin, amin, yerləri cənnət olsun, amin, Allah ailəsinə səbir verin, amin.